Sənədə əsasən iki qurum arasında əməkdaşlığın əsas məqsədi aqrar sığorta sahəsində maarifləndirmənin gücləndirilməsi, peşəkar kadr potensialının inkişaf etdirilməsi, tələbələrin praktiki bilik və bacarıqlarının artırılması, eləcə də təhsil və aqrar sığorta sahələri arasında əlaqələrin genişləndirilməsidir. İmzalanma mərasimində Nazir müavini İlhamə Qədimova aqrar sığortanın kənd təsərrüfatı üçün əhəmiyyəti, fermerlərin risklərini qarşılamaq sahəsindəki üstünlüklərini qeyd edib. Öz növbəsində Aqrar Sığorta Fondunun sədri Fuad Sadıqov və Naxçıvan Dövlət Universitetinin rektoru Elbrus İsayev aqrar sığorta sahəsində kadr hazırlığı, müstəqil ekspertlərin hazırlanmasında ali məktəblərlə əməkdaşlığın əhəmiyyətini xüsusi qeyd ediblər. Fuad Sadıqov qeyd edib ki, fəaliyyətə başladığı dövrdən indiyədək Aqrar Sığorta Fondu fermer və təsərrüfatlara 23 milyon manat sığorta ödənişi həyata keçirib və bu məbləğ hər gün artmaqdadır. Memorandum çərçivəsində universitet tələbələri üçün sertifikatlı istehsalat təcrübələrinin təşkili, 2-3 aylıq təcrübə proqramlarının həyata keçirilməsi, məzunların və xüsusi istedadlı tələbələrin Aqrar Sığorta Fondunda və Aqrar Sığorta sisteminə daxil olan sığorta şirkətlərində iş imkanlarının dəstəklənməsi nəzərdə tutulur. Tərəflər arasında həmçinin təlim və seminarların təşkili, birgə layihə və elmi tədqiqatların həyata keçirilməsi, aqrar sığorta sahəsində bilik və təcrübə mübadiləsinin genişləndirilməsi istiqamətində əməkdaşlıq ediləcək. Memorandumun mühüm istiqamətlərindən biri də müstəqil aqrar sığorta ekspertlərinin hazırlanmasıdır. Bu məqsədlə universitetin tələbə və məzunlarının Aqrar Sığorta Fondunun təşkil etdiyi təlim proqramlarına və sertifikasiya proseslərinə cəlb olunması nəzərdə tutulur. Bildiyiniz kimi ölkəmizdə 2021-ci ildən etibarən aqrar sahədə sığortanın tətbiqinə başlanmışdır. Təbii ki, sığortanın aqrar sahədə tətbiqi bu sahədə ekspertlərin, mütəxəssisləri də zərurətini yaratmışdır. Bu nə deməkdir? Müxtəlif aqrar sığorta hadisələri baş verir və həmin sığorta hadisələri baş verdikdə bu sel, daşqın və ya hər hansı bir başqa təbiət hadisəsi də ola bilər, başqa zərərverici hadisə də ola bilər. Burada zərərin yerində qiymətləndirilməsinə ehtiyac var ki, bunu da xüsusi sığorta ekspertləri həyata keçirir. Məhz bugün bizim Naxçıvan Dövlət Universiteti ilə əməkdaşlığımız ondan ibarətdir ki, bu sahədə sığorta ekspertlərinin yetişdirilməsi ilə bağlı işlər həyata keçirilsin. Çünki bu sahə 2021-ci ildən tətbiqə başladığı üçün sahə üzrə mütəxəssis sayımız azdır və irəlidə biz aqrar sahədə yeni qəbul edilən dövlət proqramına uyğun olaraq aqrar sığortanın əhatə dairəsində genişləndirilməsini nəzərdə tuturuq. Genişlənən sahə istər-istəməz özlüyündə kadr potensialının yaradılmasını da tələb eləyir və universitetlə əməkdaşlığımız bu sahədə oxumasa belə, digər sahələrdə ixtisas sahibi olan şəxslərin belə əlavə iş imkanlarının yaradılmasına, onların sığorta eksperti kimi yetişdirilməsinə imkan yaradacaqdır. Qeyd elədiyimiz kimi, Naxçıvan Dövlət Universitetində təhsil alan, müvafiq fakültədə təhsil alan tələbələr var ki, həmin tələbələr paralel iş imkanı olaraq sığorta ekspertliyini də düşünə bilərlər. Oruç Mirzəyev, Əfqan Hüseynov, NTV Xəbər.